yayın gözellikleri ile karşınızdayım. Bu defa uzun etekli dersler təqdim edeceğim. Pambıq materialdan böyle bir güzel etekli dersler daxil olub kolleksiyamıza. Pambıq ştapildi. Sərin böyle bir super kostyumumuz gəlib. 46-56 ölçü aralığında güzel bir dəsti dakmenle. Dəstimizi bir çox yerlere, bir çox xanlarımız sevə-sevə istifadə edə bilər. Qiymət 168 manatdır. Baxın belə kloş forma, gözəl belə bir ətəklə. Qısa, bel rezin də ətəyim bu arada, qısa koftayla belə bir gözəllik. Növbəti dəstə diqqət yetirin. Belə bir gözəl İspan üslubunda tonu da fərqli olan belə bir gözəl pambıq ətəyimiz var. Gördüyünüz kimi balanlarla və üzərində də çox zəngin proşvadan, belə bir aplikasiyadan gözəl bir atqısıyla dəst şəklində yay üçün gözəl unikal bir seçimdir. 46-56 ölçü aralığına uyğun olacaq. Dəstimizin qiyməti 270 manatdır dəst şəklində. Bir daha yaxından təqdim edim sizə. Belə bir proşvadan hazırlanıb vintage stildə. Çox keyfiyyətli, çox gözəl işçilikdir. Modellərlə sizinləyik, hər birinizi gözləyirik.